Kanada vizasına şirkətlə müraciət edib rədd cavabı alan bir nəfər, mənim mentorluğuma alandan sonra ilk dəfədən Kanada vizasını aldı. Bu necə oldu? Şirkət ona niyə görə dedi ki, bir dəfə rədd cavabı alandan sonra 4-5 ay gözlə, sonra yenidən müraciət eləyək. Amma həmin insan gözləmədi. Mənim mentorluğuma yazıldı, birgə sənədlərə baxdıq və müraciət elədi yenidən. 1 ayın içində Kanada vizasını aldı. Bu günləri sizə tam ətraflı video çəkib şey, məlumat paylaşacağam ki, birinci dəfə vizadan niyə görə rəcavabı aldı və mənim mentorluğuma alandan sonra nələri düzəliş elədik, göstərəcəm ki, yazılar niyə görə səhv olub. Və ikinci dəfə mən nələri elədim ki, viza alındı. Bu günləri, bu videoda hər bir şeyi biləcəksiniz və onu da biləcəksiniz ki, Kanada vizası bəxt deyil. Düzgün sənədləşmə işidir. Videoya axıra qədər və tam diqqətlə baxın, çünki bilməli olduğunuz çox böyük bir məqamlar var burada. Hansızsa videonun 1 saniyəsini qabağa çəksiniz, inanın ki çox şey itirəcəksiniz və videonun sona qədər baxın keçək bizim videomuza. Ümumi sizə deyim ki, əvvəlki hazırlanan sənədin üzərindən gedəcəm və orada yazılmış çatışmazlıqlar nələrdirsə onları göstərəcəm. İkinci hissəsində isə qarşılaşdırma eləyəcəm. Mənim yazdığım, düzəliş elətdirdiyim Həmin insan necə elədi ki, bu viza alındı? Mən heç kimin yerindən viza üçün ə, sənəd yazmıram. Mən özüm viza vəkili deyiləm, viza imigrasiya konsultanti deyiləm. Sadəcə mən mentorluq proqramı təklif edirəm insanlara ki, bu prosesi Kanadaya inteqrasiya olsun. İndi bu videoda Kanadaya inteqrasiya barəsində danışırıq deyə həmin mentorluq proqramından danışacağam. Bu mentorluq proqramında biz nələri eləyirik? Mən insanların yerindən sənəd hazırlamıram, sənəd yazmıram. Sadəcə dərs götürür. Mən ona öyrədirəm ki, bunu, bunu, bunu yazmalısan, bunu eləməlisən və gözəl nəticə əldə eləməyisənsə bu səhfləri eləmə. Həmin insanda eyni cür elədi. Mənə əvvəlki sənədi rədd cavabı alan letter of explanation sənədnə göstərdi. Mən ordakı səhfləri qeyd elədim, düzəlişlərini dedim ki bunu elə, onu eləmə və həmin insan başladı özü yazmağa. Hətta o insanın IELTS dərəcəsi də belə yox idi. Hələ də yoxdur. IELTS olmadan müraciət elədi Kanada vizasına və qəmil cavabı aldı ikinci dəfədən. İndi videoda bəzi məqamlar olacaq ki, mən özümü təəlifləmiş kimi çıxacam sizə. Necə başa düşürsüz, düşün, mənə fərq eləmir və şirkətin səhflərini nədirsə, onu da deyəcəm sizə və şirkətin adını çəkməyəcəm. Çünki bəzi şirkətlər olur ki, mənim onların adını çəksəm belə bir hissəsini götürüb sadəcə mən onların adını çəkmişəm kimi paylaşıb özləri üçün reklam qazana bilər. Amma mən heç bir şirkətin adına çəkmirəm, istər yaxşı, istər pis. Yəni özüm haqqında danışacağam ki, nələri eləmişəm. Keçək bizim sənədlərimizə və həmin adamın özündən də icazə almışam ki, onun haqqında video çəkməyə. Çünki mən indiyə qədər heç vaxt heç kimin haqqında Video çəkməmişəm. Qəbul aldığımız barədə heç vaxt video çəkməmişəm. Hansı tələbələrlə, hansı insanlar necə işləmiş, qəbul necə gəlib, bunlar barədə video çəkmirdim. Amma şirkətin elədiyi bu səhflər həqiqətən də dözülməz bir səhvdir. Çünki bu formada heç bir məktub yazılmır. Bu formada heç bir sənəd hazırlanmır. Mən də məcburam ki, göstərim ki, fərqliliklər nələrdir və mənim mentorluğumun sizə verdiyi dəyər nələrdir. Cavid, adı Caviddir, həmin mənim mentorluq elədiyim tələbənin. 1-ci lap məktubun özünə qısa olaraq baxaq. Necə yazılıb, şirkət ona necə məktub yazıb. Baxın, sadə bir məktubdur. 1-dən başlayır. Introduction verib, sonra təhsil. Təhsil haqqında da, yəni məktəb, bir də universitet tarixçəsini verib də, xronologiyasını verib sadə olaraq. Sonra why can I Birincisi, akademik məktub yazırsansə, orada ə, bu kimi ölkənin adının səfini eləməyi düzgün sayılmır. Yəni ölkə adında səf eləmək heç vaxt düzgün sayılmaz. Düzdür, sən bəzi sözlə səf eləyə bilərsən. Çünki IELTS dərəcəsin yoxundur sənin. Və bu ə, qəbul olunan bir şeydir ki, hə, şirkət ə, tələbə üçün yazır və yaxud da ki, ə, imigrasiya səfəri başa düşər ki, bu tələbə özü yazır, bacardığı qədər bunu yazıb və göstərdiyi budur üzlaşlı gedə bilər. Çünki hamı IELTS dərəcəsi yoxdur. Hamının ingilis dili dərəcəsi yüksək deyil deyə hər hansı bir qrammatik səhflərini də eləyə bilər. Sözün də yazılışında hərf səhfi eləyə bilər. Bu mümkündür. Amma Kanada'nın öz adı haqqında yazılışını da, yəni 6-7 hərfdir də, bunu da səhv eləyirsənsə, bu çox böyük gözə görünən bir şeydir. Why Canada yazıb. Ondan sonra financial issue hissəsini göstərib buna da keçid eləyəcəm ki, çox qısa yazılıb və ə, lazımsız bir cümlə yazılıb burada. Daha sonra May attachment və yekunlaşdırıb. İndi keçək birinci başlıqdan göstərməyə. Yəni çox ə, hər bir cümlə haqqında getməyəcəm, amma səhfləri bilirəm ki, nələrdi, onu sizə göstərəcəm. Özü haqqında məlumat verib ki, Ad Soyad və bu ildə doğulub Azərbaycanın bu bölgəsində. Məktubun yazılmaq məqsədi də odur ki, Kanadaya 3 illik təhsil ə vizasına müraciət edir. Centennial College Software Engineering Technology üzrə. Həmin tələbənin də təhsili International Relations olub, Bachelor dərəcəsi. Özünüz də görürsüz burada 2015-2019-cu ildə Azərbaycan Dövlət İqtisad Universitetində International Relations oxuyub amma ee kompüter ee yox software engineering texnologiya üzrə müraciət edir sentenial kollecə. Şirkətlər sizə bəzən deyirlər ki, bəzən yoxsa həmişə deyirlər sizə ki, yaxşı olar ki, öz ixtisasın üzrə müraciət elə, şansın çoxdur filan, səhv deyirlər onu. Düzgün sənəd yaza bilmirlər və sənəd yazmaqdan qorxurlar deyə tələbələri yönləndirirlər ki, öz sahələrinə uyğun gəlsin. Və tələbə də fikirləşir ki, International Relations oxumuşam, mən niyə görə gedim International Relations oxuyum? Marağım yoxdur buna, IT öyrənmək istəyirəm. Mümkündür, bəli mümkündür. Şirkətlər eləyə bilər, eləyə bilmir. Çünki şirkətlərin düzgün məktub yazmaq, bir-birini uyğunlaşdırmaq bacarığı, qabiliyyəti, ingilis dili səviyyəsi yoxdur. Bunu mən 100% deyirəm sizə və özünüz də görürsüz ki bu tələbə indi sonda da mənə yazdığı məktubu bu qəbul barəsində onu özünüz oxuyacaqsınız. Keçək bunu. Yəni education hissəsi burada necə yazılıb? Why Canada? Kanada-nı göstərib ki, I've always been enthusiastic about sailing to bigger horizons and developing my skills in no myself into the best version of myself to become a leader in the sector. Giriş cümləsidir. Ə, yəni normal bir cümlədir deməyə olar. Technical mindset, mathematics, computer science and programming yox idi. Yəni bunu yalandan yazmağa ehtiyac yoxdur. Çünki tələbənin əgər göstəricilərinə diplomunu falan əlavə edirsən və orada görünür ki, hamısı international relationsdir və IT sahəsində heç bir computer science-dı, texnologiyadır, mathematics və programming yoxudur onun syllabusunda diplomunda, diplom əlavəsində yoxudur. Bu sənin boş yerə yazmağını və bu, buna ehtiyac yoxdur. Və e, Centennial College-in burada e, yazıb göstərir ki, mən buna görə bunu seçirəm ki, e, successful career üçün mənə internship verəcəklər və təhsil aldığım müddətə internship keçəcəyəm, ondan sonra e, career start in my homeland. Burda əgər sənin Kanada'nı seçməyə səbəbi göstərirsənsə, öz ölkəvə qayıtmaq barədə səbəb verməməlisən. Bax, sərfə burada eləyirlər şirkətdə. Hər cümləsində bildirmək istəyirlər ki, mən təhsil alandan sonra öz ölkəmə qayıdacam. Nə bilim, məni ora bağlayan səbəb yoxdur, falan. Bəs məkan məcbur eləyirlər özlərini ki, mən qayıdacam ölkəyə. Kanada bunu sizdən istəyir, xeyr, istəmir. Məcburiyyət deyə bir şey yoxdur ki, sən təhsil alandan sonra öz ölkəvə qayıdasan. Bunu dərk eləyin. Məcburiyyət yoxdur səbəblər ola bilər amma məcburiyyət yoxdur. Bunda diqqətli olun. Şirkətlər səf yazırlar, məsuliyyətə doğru yönəldildilər. Və burada da göstərir ki Also studying in Canada will allow me to immerse myself in the language environment and improve my English. Bu, ya ni ingilis dili bilmədiyini göstərir, normal cümlədir. Specialists who now their work well and also speak English are highly valued in Azerbaijan. Yenə deyirəm, bu Kanada haqqında məlumat yazırsansansa, kalyc haqqında məlumat yazırsansansa, öz ölkəvə qayıtmaq barəsində məlumat verməməlisən. Məcburiyyət verməməlisən. Bu sonrakı abzasın ə ifadəsidir. Sən qarışdırma. Strukturu düzgün yazmaq lazımdır. Mən onu göstərəcəm indi sizə. Daha sonra financial issue göstərir. Birinci financial issue kimi yazılmır o. financial financial məsələlər kimi yazılmır o sadəcə financial statement və ya hətta ki financial özünü yazıb daha sonra keçid eləyə bilərsən. In order to ensure a successful and meaningful academic journey in Canada, I have made comprehensive arrangement to support myself financially throughout my studies. Burada belə deyim, bədii cümlə yazmağa ehtiyac yoxdur. Akademik məktubdur bu. Akademik məktubda bədii cümlə yazılmır. Ay şirkətlər, ay insanlar, bədii cümlələni qoyun bir kənara oldu. Yəni bunu yazmırsınız siz. Bədii cümlə yazmamısınız akademik məktublarda. Sonra deyir ki, I'm grateful to have a sponsor. My sponsor will be my uncle. My I have sponsored my sponsor will be my uncle. Bu uşaq cümləsini, cümləsini niyə yazırsan axı? Bu kollejə müraciət edir. Software engineering üzrə müraciət edir. Bunu uşaq cümləsi niyə yazırsan axı bura? Özdakı orada şey qoyurlar. Nöqtəli e, vergül qoyurlar. Bu çox mənasız bir şeydir. İndi göstərəcəm sizə başqa bir səhflərdə. The name of a sponsor dəra bu qədər məbləğ banka hesabında maaşı da bu qədərdir aylıq olaraq. Sonra I understand the importance of being financially independent and I assure that I'm fully committed to meeting all the financial requirements. Birincisi, all the financial requirements deyilən bir şey yoxdur, çünki sizdən Kanada təhsil alacağınız müddətdə öz xərclərinizi qarşılamaq üçün minimum 10000 yaşayış haqqı və ə, üzərinə də gəlirsiz siz təhsil haqqını 2 illik idisə, 2 illik, 3 illik idisə, yenə də 2 illiyi göstərib daha sonrasında ə, ə, əlavə eləmək olar və yəni bu öz yerində. Amma ə, xərc məsələsi budur. All financial requirements deyə bir şey yoxdur. Orda mütləq ki bu rəqəmi qoyulmayıb ki, sən bu rəğəmi göstərməlisən. Göstərmirsənsə viza verilmir. Yox, bu səhvdir. I'm financially capable of covering all expenses related to my education and living expenses. Normal cümlədir və daha sonra attachment hissəsində ən zay ən mənasız, ən düşük cümlələr, bax bu my attachment abzasında yazılıb. İfadələrimə görə əvvəldən üzr istəyirəm, amma bu belədir. Düşük cümlələr yazılıb. Bax, şirkət düşük cümlə yazıb. Yazır ki, all my family and relatives are in Azerbaijan. Ə e, kimə lazımdır sənin ailəvin, qohumların hamısının Azərbaycanda olub-olmadığı? Akademik məktub yazırsan. Orda qohumun nə işi var axı? Nənə-babadır, dayı oğlu, biboğludur. Qohumların nə işi var axı akademik məktubda? Düşü, düşü cümlələri yazırlar, sonra deyirlər ki, vizadan rəq cavabı aldı. 4-5 ay gözləyir, sonra yenidən müraciət edir. 4-5 ay sonra yenə də eyni göstəricilərlə müraciət edəcəksən. Dəyişiklik eləyə bilirsən, yoxsun. Çünki sənin düşüncün kasırdır, cümlə yazmağa kifayət eləmir. İngilis dili bilməyən adam gəlir, ChatGPT ilə, Google-dan məclulları götürür, sample götürür, bunu yazır. Təbii ki, orada ləğ cavabı olacaq. Və göstərir: "Relatives are in Azerbaijan. That's why I'm planning to make an" immediate return to support my family and I'm determined to make them proud. Bax nə düşüklük edirsiniz yenə də deyirəm. I'm planning to make an immediate return. Burada yenə də göstərmək istir ki, mən təhsil aldıqdan sonra mütləq ki öz ölkəmə qaydayım və valideynlərimi məndən fəxr eləməyiklərini təmin edəcəm. Valideynlərin məndən fəxr eləməyi nə daxilisi var ya burada? Akademik məktubda o yazılmır. Xüsusilə də ki my attachment hissəsində. Bunu gözə soxan qədər yazmamalısan ki, mən mütləq Azərbaycan qayıdaram. Qohumlarım hamısı ordadır. Validenlərim məndən fəxr eləməlidilər ki, mən oxumuşam. Ə boşdur bu. Sonra I'm aware of the responsibility that comes with studying abroad and I'm and I'm committed to upholding the values and relations of both the educational institution and the Canadian authorities. Burada qeyd eləmək istirir ki, yəni mən heç bir səhv eləməyəcəm və ə, səhvdir bu. My primary focus will be on my studies and I have no intention of engaging in activities that will jeopardize my academic progress or legal status. Bax, burada da bildirmək istəyir ki, mən qeyri-qanuni işlər görməyəcəm, illiqal qalmayacağam orada filan bəs məkan lazım deyil. Tələbə özünü akademik, çox belə böyük akademik sahədə insan kimi göstərməlidir ki, qeyri ə indirect yolla da, yəni indirectdən öz üzürlüyüsüz. Dolayı yolla. Hə, dolayı yolla göstərməli idi ki, mən akademik insanam. Orda illeqal, nə bilim, vizama zərər gətirən bir şey eləməyəcəm, falan demək mənasızdır. Demə onu. Çünki özünü kasıb düşüncəli kimi göstərirsən ordakı, mənim heç bir məlumatım yoxdur Kanada vizası haqqında. Ancaq bildiyim odur ki, ölkəmə qayıdacam, təhsil alıb və bunu, bunu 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 eləyəcəm. Yox, elə bir şey olmur. Eləmiyim bunu. Səhvdir bu məcburiyyət yaradırsınız ki, ölkəyə qayıtmasınız və Kanada da sənə niyə görə təhsil verir? Təhsil verir ki, öz ölkəsində qalıb işləyəsən. Hə, səni öz ölkübə bağlayan səbəblər ola bilər, amma məcburiyyət olmamalıdır orada. Yenə də bax, burada bir cümlənin içində 2 dəfə yazıb ki, mən öz ölkəmə qaydayacam və atəkimin hissəsində heç bir şey yükləli sənədlər barəsində heç bir məlumat verməyib. Sadəcə öz ölkəsinə bağlanma səbəbləri göstərir. Again, upon the completion of my studies, I'm eager to return to my home country and apply the knowledge and skills I have gained to make meaningful contribution. Apar tulub məktubdur. Lazımsız bir məktubdur. Bu qərbicdir. Zibildir bu məktub. Bax, ciddi deyirəm sizə ki Məhayət ətachment hissəsini qoyumsansansa bura, orada qeyd eləməlisən ki, mən hansı sənədləri yükləmişəm, niyə görə vermişəm bu ə, çıxışları. Amma sən burada 3 dəfə artıq yazmırsan ki, mən özölşəmə qaydayıram, özölşəmə qaydayıram, özölşəmə qaydayıram. Hanı, burada attachment mənasında bir şey var? Yoxdur heçnə. İndi gəlin sizə biraz sakitlik verək və mənim yazdığım məktuba baxın. Mənim yazdığım deməyək, mənim mentorluq eləyib Həmin insana, Cavidə köməkliyimi göstərdim ki, bu düzəlişləri elə. Bunu ver, bunu vermə. Bunu biraz zəyif göstər. Bunu biraz güclü göstər. Niyə görə bunu eləməlisən? Mən 5 e, dəfə, 6 dəfə ona düzəlişləri verəndən sonra özü yazdı. Yenə də deyirəm, IELTS göstəricisi olmadan, IELTS biliyi olmadan, yüksək ingilis dili səviyyəsi olmadan bu məktubu yazdı. Və mənim də mentorluğumun gücü odur ki, insanlara özünə öyrədirəm ki, bunu bu formada yazsın. İndi bax məktuba baxın. 1-ci açan kimi görəcəksiniz ki, bu çox səliqəli və akademik görünüşə malikdir. Özümü tərifliyirəm? Bəli, tərifliyirəm. Layiqdir, yazdığım məktub təbii ki, layiqdir. Çiçək kimi bir məktub yazmışam, indi onu görəcəksiniz. 1-ci Çox standart formada yazmışam. Immigration, Immigration Canada, Letter of Explanation. Deməli bu məktubun məqsədi bilinir ki, bu məktub nədir? Yoxsa sən əlavə məktub kimi qoyursan ora, bu məktubu açanda bilməyəcəklər axı nədir? Adını da ki qoymamısansa, fürsiyə batdı. Yəni sən nəyinsən burada? Dear Officer, my name is Javid and I'm graduate of Azerbaijan State University of Economics. In this letter I'll express my interest in studying in Canada. Bu məktubda göstərəcəyəm ki, mənim Kanada'da oxumaq ə istəyim varədə. İngilis dilini Azərbaycan dilinə, Azərbaycan dilini İngilis dilinə tərcümə eləyə bilmirəm. Ona görə məndən səhv tutmağa çalışmayın. Yenə deyirəm, üzr istəyirəm, səhflərimə görə tərcümə eləyə bilmirəm heç bir dili education. First of all, özünün bachelor təcrübəsi və bachelor hansı sahədə oxuduğunu göstərirəm. Çünki birinci məktubda yazmamışdılar ki, ancaq göstərmişlər. Bu universitetdə oxumuşam, bu məktəbdə oxumuşam, ixtisası yoxdur. Bachelor dərəcəsidir, yoxsa hansı dərəcədir? Yoxdur. Bax, zəiflik orada göstərirdi özünə. Amma mən burada dedim ki, bunu yazmalısan. Çünki e, hansı dərəcədə oxumusan, niyə görə bunu oxumusan, niyə görə bunu seçmişəm və hansı göstəricilərlə sən müraciət edirsən kanaldakı təhsilə, çünki e, texnologiya, software engineering, texnologiya tamamilə fərqli international relationsdan və onun da e, əlaqələndirməyini verməlisən. Birinci özün background haqqında yazırsan, təhsil backgroundu. İkinci təhsil müddətində İndi abzasların hamısını bir-bir getməyəcəm, cümlələri bir-bir getməyəcəm, çünki özünüz saxlayıb oxuya bilərsiniz bəzi hissələrini. İkincidə də göstərirəm ki, təhsil aldığım müddətdə internshiplər, sonra üçüncü abzasda göstə göstərirəm ki, təhsil aldığım müddətdə keçdiyim təcrübə proqramını bitirəndən sonra nələr eləmişəm, iş təcrübəsindən yönəldirəm bunu ki, iş təcrübəsini ona görə verirəm ki, mən Əlaqələndirim ki, mən Kanada'da Centennial College-i niyə görə seçmişəm? Software Engineering Technology-ni niyə seçmişəm? Mənim buna aid bilgim var, bacarığım var, background-um var, amma birinci məktubda o barədə heç nə yazılmamışdı. Sadəcə ata-anamın fəxri olacam, ölkəyə qaydayacam, qohumlarım məni gözləyir, ay nə bilmə, düşbərə yiyəcəm. Belə şeylər yazmırlar. İndi bu məktubda özünüz görəcəksiniz. During this process I improved my communication skills and made great progress in communicating effectively with Eh students bla bla bla, yəni bu akademik cümlələr yazmışıq burada. Bəzi səhvlər eləmişəm burdakı bilərəydən. İndi onu da deyəcəm niyə görə eləmişəm. Sonra burada yazmışıq ki, my goal niyə görə bu my goal oldu? Yəni Kanadaya hazırlaşıdırıram artıq özümü Azərbaycan da oxuduğum müddətdə, keçdiyim təcrübələr müddətdə. Həmin insanın iş təcrübəsi də yox idi. Bunu da qeyd eləyim sizə. Daha sonra ə, yenə də backgroundumu artıq dip olaraq birbaşa birləşdirirəm ki HTML, sonra CSS and JavaScript. Buna birləşdirirəm ki software engineering-ə aid olsun. Daha sonra why Canada, not Canada, okay? Why Canada? Kanada'nın ə, təhsil international recognized institution olduğuna, ə, təhsil qurumlarının olduğu falan bu barədə tam ciddi səbəblər yazmışam və kollecini seçməyin səbəbimi də göstərmişəm. Daha sonra keçirəyəm birdə institution Where I will study here is Centennial College. Kollecin də haqqında məlumat verirəm ki, mən niyə görə bu kolleci seçmişəm. Co-op, Ko internship opportunities var və tələbə sonra real world experience falan bu şeyləri də vermişəm ki, kollec haqqında məlumatlı olduğumu göstərim və bildirim ki, mənim həqiqətən də harda təhsil alacağımı bilirəm, məlumatım var. Onun haqqında məlumat verirəm mən keçirəyik burdan bir neçə ə, abzası çünki çox aqademik yazılıb. Bunların hamısının üstündə keçsəm yarım saat video eləyəcək. 20 dəqiqəni keçmişik. Another reason is knowledge and accessible faculty members have diverse work experience and academic credential. Hətta kollecdə mənə dərs deyəcək müəllimlərin haqqında araşdırma elədiyimi də göstərirəm ki, bu müəllimlər professorlar, fakültə e, memberləri e, üzvləri də iş təcrübəsi, onların müəyyən sahələrdə gördükləri işləri barəsində də məlumatım var. Onu göstərirəm. Sonra keçirik olsa studying in Canada help me language environment because ə, tələbənin ingilis dili yoxdur, IELTS yoxdur və ingilis dilimi hətta Kanada yaşayaraq da inkişaf elətdirəcəyimi göstərirəm. Və burada mən demirəm ha, ki, mən Kana Kanada da kollecdə birinci ə, ingilis dilimi inkişaf elətdirəcəm, daha sonra mən dərsəlmə başlayacağam. Uşaq cümləsi olardı, eləməmişik bunu. Sonra finance məsələsinə Ə finans məsələsinə keçməmişdən qabaq göstərim sizə ki, necə bildirdim ki, təhsil bitirəndən sonra Azərbaycanə qayıdacam. Bax, burada demişəm ki, I want to take advantage of this opportunities to gain momentum in my career and share the knowledge and experience I have gained when I return to my country. When I return to my country. Ölkəmə qayıtdıqdan sonra öyrəndiyim hər bir şeyi ə belə deyim təəffə verəcəm kimi göstərirəm. Amma ölkəmə mütləq qaydazam, dostanlıqlar, qardaşlarım, nə bilim, valideynlər filan ordadır deyə yox. Akademik səbəb kimi göstərirəm ki, iş təcrübəsini burada tətbiq eləyəcəm. I believed that with the education I will receiving Canada, I can play a stronger and more effective role in the field. Demirəm ki, deyirəm ki, bax burada təhsil aldıqdan sonra Kanadadakı təhsilimi alacam will receive in Canada. Bax burada özümü çox güclü kimi göstərirəm ki, mən bu təhsili Kanada da alacam. Viza səfirliyinin eşitsisi. Bax, mən bu təhsili burada alacam. Və sonra bu biliklərimdə mənim e, bu sahədə çox mütəxəssis olduğumu da effektiv göstərici verəcək. İndi təqribi olaraq bu kimi tərcümə eləyirəm də. Amma demirəm, amma yenə də demirəm, öz ölkəmdə eləyəcəm bunu. Bax, burada diqqət eləyin, yoxsa mən məcburiyyət kimi verəcəm öz ölkəmə qayıtmağım. Daha sonra finans məsələsini göstəririk burda ki, mənim sponsorum bu olacaq, sponsorum dayımdır, maaşı da bu qədərdir və onun verdiyi sponsorluq məndə nələri qarşılayacaq? Mənim təhsil haqqımı, yaşayış xərcimi, depozit mentioned in the references provided tu yəni ki sənədlərdə hansı ki əvvəzdən artıq yükləmişəm sənədlərə orada göstərilib ki mənim depozitim nə qədərdir, təhsil haqqım nə qədərdir və həmin xərcləri mən bu e, sponsorluq pulu ilə göstərəcəm. Bu barədə məlumat var idi? Xeyr, yox idi birinci ləğv cavabı alan məktubda. Yox idi, amma bunda var. I understand the importance of being financially independent and this is enough to cover my annual tuition and living expenses together. Yəni ki bu xərclərim hamısı sponsorluq məbləği ilə qarşılanacaq. Və orada bir də nə də burada şey eləmişəm ki, I am confident that this will help me cover all my required expenses and will be a wise investment for my future career goals. Bax, birinci də bayaq demişdik ha ki, məcburdursan ki, required expenses göstərsəsən, required məbləğ göstərsəsən. Amma mən burada deyirəm ki, mənim bütün lazım olan xərclərimi qarşılayacaq və ə e, göstərilən bu puldan mənim e, təhsil investisiyamə olacaq. Və burada göründə gözəl akademik cümlə qurmuşuq burdadakı. Bu artıq akademik insanın yazdığı məktubdur ki, təhsilimə investisiya eləyirəm və gələcək karyeramə investisiya eləyirəm bu pulla. O deməli deyər ki, mən borc götürüb gəlirəm investissial. Zənim bu düşüncəvi göstərirəm burada. Sonra məktubu bununla yekunlaşdırıram və deyirəm ki, I have collected all documents required to apply for a student study permit. I understand all my responsibilities as an adult. Mən demirəm ha burdakı bütün hər bir şeyi legal statuslarımı falan zəd eləyəcək heç bir şey eləməyəcəm falan bəsməkan o birinci məktuba yazılığım. Mən deyirəm ki, all my responsibility, bax burada səhv var. As an adult. Yəni ə yetkin bir insan kimi bütün məsuliyyətlərimdən xəbərdaram. Və my responsibility, yəni normalda burada cəm şəkilçisi ilə istifadə eləməli idi, amma niyə görə eləməmişəm indi deyəcəm sizə. Yəni bu məktubu yekunlaşdırdıq. Cavidin özünə də axırda yazdım ki, bax sərhədlərimiz var, qrammatik sərhədlərimiz var 1-2 dənə, onu da mütləq eləməliyi, çünki sənin ayazın yoxdur və sən ayaz olmadan da müraciət eləyirsən deyə bəzi səhflərə göz bağlamaq olar və orada cəm şəkilçisidir, uzlaşmadır, filan bu kimi səhflərin eləməyi normaldır. Və siz də ümid edirəm ki, bu videoda tam hər şeyi başa düşdüz ki, şirkətlərin elədiyi səhflər nədir, şirkətin yazdığı məktub nə formasındadır və sizin özünüzün yazacağınız məktub nə formasında olmalıdır. Yenə yəni də deyirəm, şirkətlə müraciət edirsiniz öz üçünüzdə eliyin. Mənnə müraciət etmək istəyirsiniz, problem yoxdur. Eliyin, mentorluq proqramım var. Yazın, onun göstəriciləriniz uyğun olsa qəbul edib hazırlayacağam. Hamını qəbul eləmirəm. Göstəriciləri uyğun olanları qəbul eləyirəm. Çünki şirkətlər kimi oldu qəbul eləyirlər olaraq müraciət edirlər. 100 nəfərin hamısından da administrativ xərcləri qarşılamaq üçün birinci hissəsinin pulunu alırlar və özləri də bilirlər ki, bu 100 nəfərin 100-ünə də müraciət eləyəndə qəbul gəlmək faizi yoxdur. Amma 4-5 nəfər var ki, deyək ki, 4 nəfər bilirlər 100% bu vizədən qəbul olacaq. Və bu 4 nəfərin puluna güvənirlər. O digər 96 nəfər də administrativ xərclərdir, ofisin icrasıdır, sonra işçilərin maaşıdır. Bu 400-500 manatla onların pulunu verəcəklər. Amma bu yerdə qalan 4 nəfəri isə bütün xərclərini o, çünki 1500, 2000 dollar falan pul alırlar. Onla qarşılayacaqlar. Bu səhfləri çalışın, siz də eləməyin. Mənim mentorluq proqramlarım müxtəlif cürdür. Kanada inteqrasiya mentorluq proqramım var, təhsil mentorluq proqramım var, pul qazanmaq istəyən, personal branding yaratmaq istəyən, özün şirkəti var, şirkətinin satışını artırmaq istəyən var ə o formada mən mentorluq göstərirəm. 13-21 yaşlı insanlar üçün pul qazanmağı düşüncəsinin yeritmək proqramlarım var. Onlarla işləyirəm. Ümumilikdə, yəni mənim mentorluq proqramlarım sırf Kanada inteqrasiyası və ya xarici təhsil deyil. Sona qədər kim baxdısa rəydə yazsın. Çünki nə öyrəndinizsə onu mənə bildirməyiniz mütləqdir ki, mən növbəti videolarda daha aydın o barədə video çəkəm. Mentor o insana deyilir ki, sizə Nəyi bilməli olduğunuzu öyrətsin. Çünki siz nəyi bilməli olduğunuzu bilmirsiz. Əmin Bəlxanov mentor sizinlə idi. Uğurlar.